Salam əziz dostlar, hər birinizi xoş gördük. Yenə də statistika dərsində görüşürük. Bugünkü dərsimiz, masterclassımız bugündən davam edir. Bugünkü dərsdə biz descriptive statistics, yəni təsviri statistika haqqında keçəcəyik və burada keçəcəyimiz mövzu variasiya, daha doğrusu müxtəlifli variasiyanın ölçülməsi barədə olacaq. Ümumiyyətlə, variasiya, datada variasiya, yəni informasiyada variasiya bir neçə yerə bölünür. Bunlardan birincisi range, yəni müəyyən bir o min-max məsafəsidir. İkinci, variasiyadır, bu dispersiya sayılır. Üçüncü, standard deviation, standart kənarlaşma və dördüncü isə coefficient of variation, yəni variasiyanın koeffisienti, onun əmsalıdır. Variasiya deməli nəyi bildirir? Bu variasiya həm spreadi, həm də variativliyi bildirir. Və həmçinin də dispersiyanı, belə deyək də, onun standart kənarlaşmasını bildirir. Yəni müəyyən bir də əlimizdə data var. Bu datanın biz mərkəzi tendensiyalar haqqında məlumatımız var. Yalnız mərkəzi tendensiyalardan başqa bu data hansı variasiya ətrafında dəyişiklik edir? Yəni hardan bir mərkəzi tendensiya ətrafında nə qədər dəyişiklik var? Nə qədər yəni kiçik və böyük datalar var bunun ətrafında fərqlənir. Bunu öyrənmək üçün variasiyaları öyrənir. Bizim ola bilər ki, belə bir datamız olsun, burada da göründüyü kimi, elə bir datamız olsun, yəni ikisinin də eyni riyazi gözləməsi olsun, lakin onların paylanması fərqli formada ola bilər. İlk öyrənəcəyimiz variativlik ölçüsü range-dir, müəyyən bir shape deyilir. Datanın müəyyən deməli, spread-idir, nə qədər məsafədə paylanmasıdır. Deməli, bunu ölçmək üçün nədən istifadə olunur? Kiçik, ən böyük, datanın ən böyük elə bir ki, müşahidəsindən, ən kiçik müşahidəni çıxırıq və həmin qiyməti biz alırıq. Burada fikir versəniz, deməli, mən də burada göstərəcəm. Burada fikir versəniz, burada bizə data 1-dən başlayaraq 13-ə qədər paylanmışdır. Fərqi yoxdur, burada milyonlarla datalar ola bilər. Bizim halımızda məsələn 1-dən 1 ədəd var, 2-dən deməli 1 ədəd var, 3 yoxdur, 4-dən var təzdən, 5 yoxdur, yəni 6-dan var, 8 var, 9 var və hərəsində müxtəlif sayda var. 1 olan var, 2 olan var, 3 olan da var. Biz bu datanın range-ini tapmaq istəsək, ən böyük kəmiyyətdən, buradakı göstərmiş ən böyük kəmiyyətdən, ən kiçik kəmiyyət olan biri çıxırıq və nəyi tapırıq? Bu datanın range-ini tapırıq. Burada bir misal verməyə çalışaq, yenə əvvəlki misallarda verdiyimiz kimi. Deyək ki, məsələn, bizim əlimizdə bir data var, deyək ki, onun paylanması bu formada gedir, deyək ki, xətti olaraq paylayıram bu formada gedir və bu data müxtəlif qiymətlər alır. Məsələn, deyək ki, bir qiyməti var, iki qiyməti var, 8 qiyməti var. Yəni, bir tip data paylaşıram burada. Bu tip data, deyək ki, məsələn, 1-dən 1 ədəddir, deyək ki, məsələn, 1 ədəddir, 2-dən 5 ədəd var, 3 ədəd var, məsələn, formada, məsələn, 8-dən də 1 ədəd var. Yəni, 4 datanın içərisində, yəni paylanması, datanın içərisində ən kiçik kəmiyyət, yəni bizim datamız X isə ən kiçiyi bizdə nəyə bərabərdir? 1-ə bərabərdir, deyəmi? Ən böyüyümüz isə, ən maksimum datamız isə nəyə bərabərdir? 8-ə bərabərdir. Yəni də burada range-i tapmaq istəyiriksə, range-i tapmaq istəyiriksə formada. Range-i tapmaq istəyir. Range nəyə bərabərdir? Kiçik, böyük rəqəmdən kiçik rəqəmi çıxırıq, alırıq bu datanın range-i bu qədər. Yəni, fərqi yoxdur, ortada 3, 4, 5, 6, 7 olmasa belə də, yenə də eynidir. Datada bu necə özünü göstərir? Deyək ki, məsələn, sizin belə bir paylanmış datanız var, X müəyyən bir datadır və onun nəyi var? Frequency, yəni onun tezliyi var. Məsələn, deyək ki, paylanma bu formada gəlir. Məsələn, 1 datasından 5 ədəd var, 2 datasından 0 ədəd var, 3 datasından 2 ədəd var, 4 datasından 10 ədəd var. Deməli, bu datalar yenə də yəni, paylanmasından asılı olmayaraq biz datada bu məlumatlara baxırıq. Böyük məlumatdan kiçik məlumata çıxırıq və datamızın range-ini tapırıq, yəni onun spreadini tapırıq. Deməli, datamızda yəni range-ə nə təsir eləyə bilər? Ümumiyyətlə, datanın paylanmasının range-ə bir təsiri yoxdur. Əgər siz burada fikir versəniz, datanın paylanmasına fikir versəniz burada,
Görürsünüz ki, məsələn, burada 7, 8, 9, 10, 11, 12 dataları var. Hər əsindən bir ədəd var. Burada da range 12, 5-dir. 12-dən 7 çıxdı, 5-dir. Burada isə, məsələn, 7-dən bir ədəd var. 8 və 9 yoxdur. 10-dan 11-dən bir ədəd var. 12-dən də 3 ədəd var. Yəni də burada range 5-dir. Yəni bir fərq etmir. Və başqa nə təsir edə bilər bizim dataya? Yaxşı, bunu bildik. Yəni konkret olaraq datanın paylanmasının bir təsiri yoxdur. Amma nəyin təsiri var? Outlierların təsiri var. Deyək ki, məsələn, belə bir datamız var bizim. 1-dən müxtəlif sayda var, 2-dən müxtəlif sayda, 3-dən müxtəlif sayda, 4 və 5 var. Və bunlar range bizə nəyə bərabərdir? 4-ə bərabərdir. Çünki ən böyük datanı götürürük, ondan ən kiçik datanı çıxırıq, biz öz range-imizi alırıq. Lakin 5 kəmiyyətini buradan çıxırıq, əvəzinə 120 qoysa, yəni onda range necə dəyişəcək bizdə? Range bizdə 120-dən çıxacaq biri, olacaq 119. Görürsünüz, burada yəni bir data digərindən əvəz olunur, buna outlier deyilir. Outlier-ın bizim range-imizə çox böyük bir təsiri vardır. Belə əziz dostlar, təşəkkür edirik videomuzu izlədiyiniz üçün. Kanalımıza abunə olun. Yeni videoları bizdən gözləyirik. Yeni videolarla sizin görüşə gələcək. Növbəti dərslərimizdə biz varians, standart kənarlaşma və digər mövzular haqqında danışacağıq. Hər birinizə təşəkkür edirəm. Çox sağ olun.